Axşamınız xeyir olsun. Əziz və hörmətli Azərbaycan xalqı, əziz və hörmətli sosial şəbəkə segmenti. Bu günləri canlı yayımda olmağımızın səbəbləri daha çox olsa da, ancaq mən çalışacağam əsas canlı yayımımızın motivi haqqında danışım və digər məsələlərə toxunmayım. Məsələ Azərbaycanda baş verən siyasi proseslərdir və Azərbaycandan kənarda xarici siyasət xarici siyasətinin baş verdiyi halları ə, Azərbaycana gətirilməyini arzu edən şəxslər haqqındadır. Hər kəs bilənlər bilir ki, biz hər zaman dövlət və dövlətçilik mövqeyində olmuşuq və biz hər zaman ə, dediyimiz bir məsələ olub ki, dövlət maraqları ən ali maraqlardır ə an öndə gələn maraqlardı və biz milli fəllərə hərəkət olaraq Mən Fuad Muradov olaraq dövlət maraqlarını bütün maraqlardan üstün tutmuşam. Bu bizə babalarımızdan, bu bizə dövlətimizdən bir ərmağandır. Hansı ki bizim türkçülüyümüzün, dövlətçiliyimizin 5 min ildən artıq tarixi var. Məsələ burasındadır ki, xaricidə, Qazaxstanda İnqilabı prosesləri Azərbaycanda arzu edən şəxslər var. Mən artıq o şəxslərin adını çəkmək istəmirəm. Çünki mən o şəxslər haqqında danışanda e, bu günkü gündə həmin onların bir e, balacaları, onların bir əlavətləri e, səviyyəsində olan şəxslər hal-hazırda mənim haqqımda olmazın şikayətlərini edirlər. Olmazın iftiralarını atırlar və haqqımda bu gün də yüzlərlə, minlərlə əsasız şikayətləri var. Həmin o şikayətlər e, dövlətimiz Qanunlarımız bilir ki, Fuad Muradov və onun ətrafında olan milli fəldərə hərəkətin üzvləri olan heç bir halda qanunsuzluğa, heç bir halda dövləti və xalqı xaosa sürükləyəcək hər hansı bir bəyanatlar vermir və verəsi də deyil. Məsələni daha konkret olaraq izahını verim ki, Azərbaycanın xariciində baş verən, daha doğrusu Qazaxıstanda baş verən siyasi proseslər Kimisi rusun, kimisi digər dövlətlərin, kimisi Avropanın, kimisi Amerikanın oyunu kimi qələmə verirlər. Tamam, olsun. Bəs Qazaxistanda baş verən hadisələr Azərbaycana nəvəd edir? Biz bunu düşündükmü? Biz bunu dərk elədikmi? Bəzi kütlələr var ki, hansı ki, o xalqın içində olmuş qara guruh kütlə var ki, bu günkü günü həmin ə, cəmiyyəti çaşdırıb başqa yönə aparırlar. Və deyirlər ki, Qazaxstanda diktator rejimidir, Qazaxstanda hakimiyyət çevrilməsi olsa daha yaxşıdır. Xalq ə, meydanlara çıxsın və meydanlara çıxan xalqı dəstək verirlər, hansı ki bu Azərbaycanın ə, daxilində və xaricində heç bir alda diplomatik yüridlən siyasətə bir mənalı şəkildə dəstək vermir. Əksinə dövlətin və xalqın milli maraqlarına zidd olan bir bəyanatlardır. Bir məsələdə ki Hər hansı bir dövlətin öz daxili məsələlərində, öz daxili proseslərində digər xarici dövlətlər həmin xarici proseslərə müdaxiləsi, həmin xarici proseslərə fikir yönəltməsi və xalqa çağırış etməsi bu heç də dövlət maraqları və dövlət tərəfindən göstərilmiş mövqe deyil. Lakin hamımız bilirik ki, Qazaxıstanda o Telegram səhifələrdə yayılan bir məsələlər var ki, insanlar Ə, sosial məsələlərla bağlı deyil. Sadəcə qhaos hökm sürdüyünə görə bütün ə, xalq ə, küçələrdə hamımız görürük ki, mağazaları qarət edirlər, digər obyektləri qarət edirlər. Stabillik artıq pozulub. Ə, ölkənin nəzarəti, ə, belə deyək, ə, ölkənin balansı, ölkənin ə, belə də stabilliyi, sabitliyi artıq nəzarətdən çıxıb Və buna görə Qazaxstan hökuməti bir çox məmurlarını vətənnə xəyanət maddəsi ilə həbs etdi, digərlərini işdən çıxartdı. Ümumiyyətlə hakimiyyəti e, belə deyək, e, buraxdı. Buna baxmayaraq Qazax xalqı yenə müəyyən bir e, səbəblər mi, müəyyən bir əsaslar mı gətirir ki, artıq bunlar dirəniş etsinlər və hakimiyyəti çevirsinlər. Biz bir məsələyə nəzər salmalıyıq ki, Qazaxstan xalqı və Qazaxstan dövləti 30 il ərzində Azərbaycan xalqına necə oldu? Biz bunu dərk etməliyik və anlamaq və bu sualı biz verməliyik. Həmin Qazaxstan xalqıdır ki, həmin Qazaxstan hökumətidir ki, Azərbaycanın Qarabağ məsələsində öz siyasi dəstəyini verdi. Və biz bildiyimiz, səhv etmirəmsə, ketmetd dillər, bax belə bir başlıqlarla mən deyəcəm. Bunların müdaxiləsini Qaraqabx məsələsində Qaraqabağa müdaxiləsini Qazaxstan hökuməti bir məna ilə şəkildə pisləmişdir. Və bunu Nursultan Nazarbayevin hakimiyyəti dövründə deyil, bu bildiyimiz Tokayevin hakimiyyəti dövründədir. Yəni bəzilər elə bilər ki, Qazaxstanı hal-hazırda Nurşultan Nazarbayev Nurşultan Nazarbayevin hakimiyyətə devr etdi. Xeyr, bu belə deyil. Bu Tokayevin vaxtında idi. Və Azərbaycanı hər vəzilə, hər güclə dəstək verdi. Və Azərbaycanı dəstəklədi. Amma biz həmin o tür, e, Turan dövlətləri, Turan birliyinin yaradılmasında Qazaxstanın böyük bir rolu oldu. Və biz e, artıq Turan birliyinin bir addımında olduğumuz halda bəzi insanlar Azərbaycandan Qazaxstandakı hakimiyyətin devrilməsinə sevinirdilər. Hətta onlar ilə zənn edirlər ki, Qazaxstanda baş verən hadisələr Azərbaycana da gəlib çıxacaq. Tamam, Azərbaycana gəlsin, çıxsın. Gəlsin, çıxsın. Bu necə çıxacaq? Əgər bunu düşünürlər mi ki, Azərbaycana həmin dalğa və ya da həmin dalğanın fəsaddları Azərbaycana gəlsə, hansı fəsaddlara yol açacaq? Xalqımız hansı təhlükə ilə üz-üzə qalacaq? Dövlətimiz hansı təhlükə ilə üz-üzə qalacaq? Və burada bir sual var. Müstəqilliyimiz müstəqilliyimiz, dövlətçiliyimiz, dövlətçiliyimiz sual altında olmayacaq mı? Əlbəttə sual altında olacaq. Çünki Qazaxstanə gedən proseslərdə birbaşa hamımızın bildiyi Rusiyası oranı zəbt etdi. 90-cı illərdə Rusiyası Azərbaycanı zəbt etmədinmi? Vaxtı da 20 yanvar hadisəsi törətmədi mi? Xocalıda soyqırımı törətmədi mi? Adını qoydılar Xocalda Erməni 20 yanvarda isə törətdiyi vəhşiliklərin də adını qoydular Sovet hökuməti. Qızıl oğul. Məğer həmin dalğanın Azərbaycan Azərbaycanə gəlib çıxmasını arzu edənlər kimlərdi? Həmin o şəxslər deyilmi ki, sosial şəbəkə segmentindən, sosial şəbəkə segmentindən bar-bar bağırırlar ki, 5-ci kolon Barbar -bar bağırırlar ki, hakimiyyətin daxilində satqınlıq. Barbar -bar bağırırlar ki, yaratma siyasət və yaxud da və ilağır və sair. Bəs həmin o özlərinin milli təqdim edən insanlar düşündülər mi ki, həmin dalğa Azərbaycanə gələndə onlarla birlikdə rus da gəlib burda öyləşəcək, rus da gəlib oturacaq. Mən bəzi rəylərdə bəzi insanlar bəlkə də vətəndaş mövqeyində olan bir insanlardır. Mənə yazırlar ki, rus saatən gəlib Xankəndində oturub Rus gəlib Onsuz da Xankəndində var. Belə bir deyillər ki, yəni Onsuz da Azərbaycanla inqilabı proses olsa, rusun Bakıda və yaxud Azərbaycanda oturmağa bir e, fərqi yoxdur. Onlar zətn Xankəndində. Tamam, olsun Xankəndində rus. Bu günə qədər Xankənddə rus yox idi mi? Var idi. Bu günə qədər Qarabağda rus yox idi mi? Var idi. Tamam. İndi 30 ildən sonra həmin siyasi diplomatik uğur nəticəsində və Azərbaycanın e, milli ordus ordusunun qanı bahasına alınmış torpaqlarda müəyyən bir e, kiçik bir 3 e, rayonda, 4 rayonda rusların sülh məramlı kimi yerləşdirilməsi bu normal hal deyil. Əmin ola bilərsinizmi ki, həmin o sülh məramlılar, həmin o ruslar Qarabağ e, torpağında, Xan kəndində 1 ildən sonra, 5 ildən sonra orada olacaqlar? Bunu heç kim məmnuniyyətlə deyə bilməz ki, Rus ordusu Xankəndində 1 ilə 2 ilə orada olacaq. Bu sual altındadır. Amma faktiki olaraq Rusiya, eee, Ümumi Patsaveto ölkələrinin adı ilə bir təşkilat yaradır və ə, həmin dövləti hakimiyyət çevrilməsi edən xalqı gedir Əzər və digər məsələlərdə dolayısı ilə həmin dövləti zəbt edir və ərazi bütövlüyünü zəbt edir. Xalqı zəbt edir. İndi həmin onu arzu edənlər yenidən sual verirəm. Kimlərdir? Həmin o kimlər 93-cü ildə, 92-ci ildə, 90-cı illərdə olan hakimiyyətin nümayəndələri deyilmi? Bu gün onlar özlərini müxalif adlandırır. Bu gün onlar özlərini sivil alternativ bir hakimiyyətə bir E, belədiya partiya adlandırır. Tamam olsun, bir söz demirik. Hər bir dövlətdə olduğu kimi